19-cu əsrin sonu, 20-ci əsrin əvvəli Bakıda tikinti bumu idi. Bakı balaca şəhər idi və orada cəmi 10 min insan yaşayırdılar 18-ci əsrdə və birdən bilirsiniz, bütün dünyanın kapitalları Bakıya axımı başladı. Ümumiyyətlə, Salam Sinema icma məkanıdır və bərabərliyə və inklüzivliyə əsaslanan icma məkanıdır və bizim yaratdığımız və ya yaratmaq istədiyimiz mədəniyyət bu daha çox kollektiv və birlikdə yaratmağı və birlikdə öyrənməyə fokuslanır və əsaslanır. Ümumiyyətcə, Malakan icması Rus imperiyasında 17-ci əsrin sonu, 18-ci əsrin əvvəllərində təməli qoyuldu və onların bilirsiniz, xristianlığa nəzər nöqtəsi ümumi belə deyək, xristianların Rus imperiyasının sakinlərindən fərqlənirdi və ona görə onları Çar Rusiyanın belə deyək, başçısı qərara gəldi ki, onları mütləq ölkədən kənarlaşdırmalıdır ya hansısa ölkənin məsələn hansısa kənarlarına köçürülməlidir. Və bu proses başladı və birinci Malakan sakini belə deyək, Bakıda 1834-cü ildə məşğullaşdı. Asta-asta bir neçə belə deyək, 10 illiklərdə bu icma böyüdü və indiki Xaqani bağının ətrafında biz ona görə Bakılılar Xaqani parkına indiyə kimi Malakan bağı deyirik. Ona görə məhz o yerdə Malakanlar, onun ətrafında Malakanların binaları var idi. Amma sonra şəhərin başçısı görərkən ki, ən gözəl yerlər, şəhərin mərkəzi Malakanlardadır, yenə də qərar qəbul olundu ki, onları köçürsünlər bu yerdən və onları köçürdülər yenə də şəhərin qırağına. O dövrdə şəhərin qırağı indiki vağzalın ətrafında olan yerlər idi. Malakan icmasının aktiv iştirakçılarından biri İvan Skobelev, onun hesabına qərara gəlindi ki, bu zonada ibadət üçün bir bina tikilsin və belə bir gözəl binanın təməli qoyuldu və 1913-cü ildə bina tikildi. Qoy bu kadrlar sizi qorxutmasın. Əslində mən bir professional memar olaraq görürəm ki, binanın əsas konstruksiyaları qəzalı vəziyyətdə deyil. Bilirsiniz, amma ümumiyyətcə bina, mütləq binada bərpa işləri aparılmalıdır. Bəzi örtüklər yenidən qoyulmalıdır. Biz başlayanda, Salam Sinema ideyası olaraq başlayanda film göstərmək üçün istəyirdik ki, bir yer olsun, məkan olsun, hansı ki, daha çox müəllif filmləri və daha çox Azərbaycanlı və yerli müəlliflərin filmlərini və gənc müəlliflərin filmlərini göstərməyi planlayırdıq. Sonra bu məkan əlbəttə bizə icazə verir ki, fərqli şeyləri, fərqli incəsənət növlərini əslində birlikdə işləyə bilək. Məsələn, burada hazırda amma heç bir sərgi olmasa da bu otaqlarda sərgilər olur və biz bu sərgiləri birlikdə təşkil edirik və birlikdə əslində çalışırıq ki, həm sərgilərin təşkil olunması birlikdə olur, həm sənətçilərin həmin işlərini göstərmək üçün birlikdə çalışırıq və yəni daha çox kollektiv hansısa işi ortaya çıxartmağa fokuslanırıq. Daha çox bu məkanı yay mövsümündə istifadə edirik və yayda tamaşalar və səhnə orada var və qışda biz çıxardırıq onu və yayda isə səhnə və ekran quraşdırılır, tamaşalar və konsertlər, həmçinin film nümayişləri açıq olaraq burada təqdim olunur və göstərilir. Today's discussions placed a crucial role in addressing domestic violence issue in Azerbaijan because women is considered to be the silent part of the society and women should always have their mouths shut. And in this discussion, we once again realized how important for us to be more vocal and address this issue on different sectors, not only on the civil society sector, but also on the government sector,
also on the international organizations level, on the parliament level, on the state level, to be united and fight against violence against women in Azerbaijan. This performance is called Peach because in Mesati Gencevi's poetry, peach is a recurring theme. And, well, there are a lot of things you can think of when you think about the fruit peach. And in our mind, it's a feminist manifesto. We were trying to make this performance a truly feminist voice. So Mesati Gencevi did it in her time, and still, so the words she wrote a long time ago, they're still relevant today. This is how this short film was born, and we made it happen thanks to the resilience of our team. Despite the lockdowns, despite the war, despite the curfews. The premiere on the short film. Bütün komandaya yeniden teşekkürümü bildirmek istedim. Kommunistlər hakimiyyətə gələn kimi qərara alındı ki, bütün sakral memarlıq ləğv olmalıdır. O dövrdə radio yaranmışdı və hakimiyyət belə bir yer axtarırdı ki, radio evi orada yerləşdirilsin və həqiqətən bu bina bu radio evi üçün belə deyək, şəhərin mərkəzində yerləşirdi, çox uyğun idi və burada radio evi yerləşdirdilər və bu radio evi kimi bina fəaliyyət göstərirdi, mən sizə deyim, düz Sovet hakimiyyəti dağılana qədər və biz o dövrdə yaşayan insanlar bilirlər ki, hər 7 may radio günü məhz buradan belə deyək, təbriklər səslənirdi bütün şəhərə. Təəssüf ki, tarix bizə memarın adını saxlamayıb, bu gözəl binanı yaradan memarın adını saxlamayıb, amma mən fikirləşirəm ki, o dövrdə 19-cu əsrin sonu, 20-ci əsrin əvvəli Bakıda çoxlu Avropa memarları fəaliyyət göstərdilər. Çox gözəl bilirsiniz, Polşa memarları, Rus memarları, çox gözəl Alman, Erməni, təbii ki, Azərbaycan memarları işləyirdilər və məhz onların biri, Avropa memarlarından biri bu gözəl binanı layihələndirir. Buna görə bunun memarlıq eksteryerin detallarından hiss olunur ki, bunu əcnəbi memar edir. Ümumiyyətlə, salam sinemadan hər kəs istifadə edə bilər. Sadəcə bu istifadə incəsənətə aid olmalıdır və incəsənətlə bağlı olmalıdır və biz belə hansısa bir keyfiyyət belə seçiciliyi ilə məşğul olmuruq. Çünki biz keyfiyyətə yox, daha çox baxırıq ki, heç bir kimliyi, heç bir dəyəri, salamın dəyərlərini pozmasın, hansı ki, fobik, seksist, faşist, digərlərini diskriminasiya eləmirsə həmin şəxslər və ya yaradılan incəsənət bu məkanda rahatlıqla istifadə oluna bilər.